Ölkəmiz müttəfiqlərinə müdafiə etmək əzminə sahibdir. Biz Stexbot xarici dilli hərəkətlər sərgiləyən Şimali Koreya ilə dialoqa hazırıq. Buna bağlı Dövlət Departamentinin sözçüsü Nate Praskvilleb. Biz Şimali Koreya bütün dünya bacı tərəfdaşlarımıza bildirməyə çalışırıq ki, onun ödəyəcəyi qiymət Yanaşmasını dəyişənə qədər artmaq davam edəcək. Biz onların dialoq və diplomatik yanaşmasını təşviq etməsini istəyirik. Dialoq və diplomatik yolu ilə Koreya Yarımadasının nüvəsizləşdirilməsi hədəfinə doğru mərhələdir. Real və praktiki irəliləyiş əldə edə biləcəyini vurğulayan pros bildirib ki, Abşin Şimali Koreyanın son palist inteqrasiya silahlanını gəti şəkildə pisləyir. Departament səucüsü əlavə edib ki, Şumanikarayanın son raket sınaqları Birləşmiş Millətlər Təhlükəsiz Şurasının çoxsaylıq qətnamələrini pozub və Pikiniyanın qonşuları və beynəlxalq ictimaiyyət üçün təhlükə yaradır.